yaxın əyləşin. Hər kəsi maraqlandırır. Bir neçə vaxtdır bu müzakirələr gedir. 20 təqvim ili hərbiçilərdə, 25 təqvim ili filan. Hərə bir söz deyir, aləm qaçışır bir-birinə. Xidmət 25 ildir. Və bir açıqlamanı verim sizə dostlar. 20 təqvim ilindən 25 təqvim ili arasında hərbi xidməti olan istənilən hərbi qulluqçu 1 yanvar 2024-cü ildən sonra köhnə normalara əsasən, yəni 20 təqvim ilində təminat xərcliyinin 50%, sonraki hər ilə görə isə Müdafiə Nazirliyində təminat xərclərinin 3%, digər qurumlarda 2% miqdarında əlavə olmaqla pensiyaya çıxa və təminat xərcini hesablatdıra bilər. Eyni zamanda 1 yanvar 2024-cü il tarixə kimi 17 təqvim ilini tamamlamış şəxslər də köhnə normalarla pensiya hüququ əldə edə bilər. Amma onlarda bir şərt var ki, 20 təqvim ilini tamamlanmasını gözləməlidirlər. Məsələn, 1 yanvar 2027-ci il tarixində gəlib yenə ərizə yazıb ordudan təxris oluna və təminat xərcliyinin 50% miqdarı və üzərinə də indiki normalarla əlavələr artırılmaqla pensiyaya çıxa bilərlər. Yəni, xidmət 25 ildir və əlavə kimlərdə 20 ildir, nə vaxt bitir, bu haqda da mən bildirdim. Özünüzə yaxşı baxın, Allah sizi qorusun, döyüş alnınıza yazılır.